Herkese salam, kanala ve yeni videoma hoş gelmişsiniz. Artık aşağıdakı yazılardan ve şekilden bilirsiniz ki, söhbət nədən gedəcək. 44 günlük müharibədə əsgərlərimizin yanından əksik olmayan bir qutu var. Bu qutunun içində deməli nələr var uşaqlar? Yəni bir insanın ehtiyacı olan bütün protein ve karbonhidrat, her şey bu qutunun içində var. İndi istəyirəm birlikdə bu qutunu açaq, görək nələr var, nələr yox içində. Ah, əlim yandı. Uşaqlar. Spit raps like a heart attack, fast fatal heart impact, past painful thoughts, in fact I blast painful thoughts and past I... Uşaqlar, deməli qutumuzun üstündə nələr yazılıb, onları istəyirəm oxuyaq. Müstəqilliyimiz əbədidir, sarsılmazdır, dönülməzdir, Heydər Əliyevin sözləri. Burada quru ərzaq dəsti, yan tərəfində isə qutunun içində nələr var, onlar yazılıbdır. Deməli nələr var? Mal əti konservi, qarabaşaqlı ət konservi, 1 ədəd 250 qram, düyülü ət konservi, əsgər çörəyi 100 qram, 3 ədəd, çay, 3 ədəd, qənd, ətirli yaş dəsmal, stəkan, çəngəl, qaşıq, pavidlo 20 qram, portativ yanacaq dəsti. Vitaminli içki 25 qram, duz 1 qram və paştet. Ya oxuduqlarımdan belə başa düşdüm ki, yəni içində abi hər şey var da bunun, hər şey var. Uşaqlar, qutu ağzına kimi doludur. Yəni ki, içində türkçülər demişkən, yox yox kardeş, yox yox. İlk olaraq belə bir şey var. Yandırırsan bunu yanan bir şeydir. Yəqin ki, yeməyi qızdırmaq üçün istifadə olunan bir şeydir. Bunu qoya qırağa. Burada belə bir yaş dəsmalımız var. Sonra əsgər payı paştet. Belə bir paştetimiz var, konservləşdirilmiş formada. Bu isə natural vitaminli içkidir uşaqlar. Burada bir ədəd çəngəl dediyimiz vilka. Bu nədir görək? Qatılaşdırılmış şəkərli süd. Sukşonlu. Bu da sukşonludur uşaqlar. Bildiyimiz sukşonludur. Ha, bu çenlidir. Çörək budur. Əsgər çörək budur. Uşaqlar, əsgər çörək budur. Bizim bildiyimiz piçenli əsgər çörəkdir. Burada düyü sıyığı malatı ilə konservləşdirilmiş formada. Səhər, günorta və axşam üçün nəzərdə tutulmuş 3 ədəd tək istifadəli stəkanlar. Bu isə uşaqlar qarabaşaq sıyığı mal əti ilə. Bildiyimiz qreçka. Qreçkadır. Bunu da qoy, bunu da qoydum bura. Uşaqlar, qutudakı digər məhsulumuz mal əti konservidir. Belə bir konserv və yəni ki, bununla tək bir öyünü yola vermək olmuyor olardı. Yəni ki, məni doydurarsa, yəni oradakı əsgərlərimiz də 100% doyduracağını düşünürəm. Yəni burada ac göz olduğum çıxmasın orada. Amma ki, həqiqətən yeməyi çox sevirəm də, belə deyim. Uşaqlar, digər məhsulumuz alma pavidlosu. Mürəbbə də belə deyək, hə? Cem, hə, cem, açıq, hə. Burada çaylarımız var. Azərçay, doğma çay. Burada 2 ədəd Azərçay. Ha, 3 dənədir bağışlayın. 3 ədəd Azərçayımız var. 1 ədəd də alma pavidlosu. Bu niyə 2 dənədir? Səhər yeməyinə hər halda 2 dənə istifadə edirəm. Yəqin ki, biri 50 qramdır, 100 qram qoyublar. Baxın, 20 qramdır, bir dənəsi 20 qramdır. Uşaqlar, içində duz var. Yox, hə, Azər duz. 1 ədəd daha. Ha, 1 ədəd, 3 dənədə duzumuz var. Və artıq içində şəkərlərimiz var. Yəni şəkər xeyli var. Yəni ki, fikirləşiblər ki, Azərbaycan əsgəri hər halda çay şəkərlə içir də. Yaxşıdır. Yəni mən də şəkər olmasa hər halda orada şirniyyat ehtiyacını ödəyən çox, yəni şəkər doğrudan da çox önəmli bir şey. Mən sizə belə bir əhvalat danışa bilərəm ki, mən İstanbulda tələbə olduğum vaxtlar indi tələbəyik də bəzən pula ehtiyacımız olur, pulumuz yanımızda olmur, pul olmur falan. Belə şeylərdə həmişə mənim imdadıma belə türklər demişəm, imdadıma yetişən şey həmişə doğrudan da şirniyyat oldu. Gedirdim məhəlləyə düşürdüm, məhəllədə ucuz paxlavalar, zatlar satırdılar. Deyək ki 10 lira vardı cibimdə. 10 lira ilə paxlava alırdım. O paxlava məni həm günorta, həm də axşamımı yəni yola verirdi. Ona görə şəkər həmişə adamı pis vəziyyətlərdən çıxardır, belə deyək. Qutunun içindən çıxan hər şey buradadır. Yəni ki, səhərdən axşama kimi ehtiyacımız olan hər şey burada var. Uşaqlar, indi isə gəldik ən əsas nöqtəyə. Ən əsas nöqtə, mən bir dənə əlimi silim və biz başlayaq bir-bir bunların dadlarına baxaq. Təbii ki, dadına baxanda kamera arxasında olan loğmanı da unutmayacağıq. Salfetkan biraz yaşlığı gedibdir. Azmaz, çox yox. Amma yenə də idarə eləyər də yəni ki. Uşaqlar, ilk olaraq səhər yeməyindən başlayaq. Səhər yeməyindən başlamaq üçün burada düyü sıyığı mal əti ilə deyə bir konserv var. Bununla başlayırıq. Onun üçün burada bizim bayaq demişdim ki, ocağımız var. Yəni kiçik bir, necə deyərlər, ocaq var. Ocağı qururuq və üstündə bu isinir. Çox belə. Prosto iyi burnuma gəldi deyə. Spiçikaları, uşaqlar. Çox əfsanə spiçikaları var. Bu belə bir şeydir. Bunu biz indi... Tətə, gəl bura bir dənə. Bu marşətdir.
Sən bunu eləmsən, yoxlamısan ya əsgəldə. Belə qoyacaqsan, bunu da belə qoyacaqsan. Orada. O, cibdən prosta parça şey eləməz. Kardeş buradan o tərəf mənliyidə get, yaxşı get, olma. Ayda, maraqlı sənənin özü yaşamaq istəyir. Kardeş yaşamışsan da, o biz yaşayaq. Amma mən o çox pis şəraitdə yaşamışam da, yəni heç ehtiyac yox. Ya hal-hazırda şəraitimiz də çox da yaxşı deyil. 160 izləyicimiz var kardeşim, yəni ki, yaxşı şəraitdir bu səncə. Uşaqlar, bunu belə bir şəkildə düzəltdik. Bunu düzəldəndən sonra bunu bir dənə bundan qoyuruq. Sonra isə bir ədəd spiçikə götürürük. Hala bütün bunu yandıracaydı kardeşim. Söndü. Hala elim yandı axı. Yandırdım. Hal-hazırda yanır. Və bu düyü sıyırma alətiylə olan konservamızı qoyuruq bunun üstünə. Və bu burada belə bir şəkildə isinməyə başlayır. İnşallah bu burada isinərkən biz keçək digər səhər yeməyinə aid olan məhsullarımızı dadına baxaq. Burada məsəl üçün alma pavidlosu var. Qaynayır da. Qaynayır, inşallah. Bir dənə səsə baxın. Bəh, bəh. Açma. Soyurkən açsın. Biraz isinəcək sanırsın. Azı yandı buralar. Ah, ərim yandı. Aha. Uşaqlar videoya like atın. Ərim normal yandı ya. Bu hal-hazırda ağrıtmır. Birazdan necə ağrıdacaq? Necə ağrıdacaq? Birazdan çox pis ağrıdacaq da. Uşaqlar, alma cemimizi bir dənə burada çörəklə yoxlayaq da. Dədə baba qaydasıyla açarlar da bunu. Heç nəsiz? Hə, elə Ram snacks də bildim. Hə, də bildim. Nə bundan yemişik? Hamımız yemişik uşaqlar, hamımızın. Sizin söylədiyiniz olan bütün karbohidrat zədir. Qəşəng qaynayır mən. Oo, ləzzətli qaynayır uşaq. Səsə. Mən ağzımın suları da var. Tomasız alacaq içəri vapşı. Uşaqlar, bunu bir dənə alma cəmi ilə yoxlayıram. Ya həqiqətən səhər yuxudan durub çayı qaynadırsınız. Çayın yan, oyda barmağı çox ağrıtmağa başlayır. Çaya heç şəkər atmağa ehtiyac yoxdur. Bundan yeyirsiniz və möhtəşəm bir şey. İndi isə keçmək istəyirəm Sükşonun dadına baxaq uşaqlar. Sükşonu görə necədir? Bəs yetirir, ha? O belə sönməyəcək. Necə söndürək yedim? Sönür də. Sönür də. İndi biz burada bunu sönür. Özü sönər də yəqin. Sönür, bitir özü. İstəyirsən ofislərdən də bir dənə qoydur. Qoy qutunun üstünə də. Gətir, qoy qutunun üstünə. Abi, normalda mən hər şeyi yaxşı düşünə bilirəm. Hal-hazırda niyə düşünə bilmirəm heç nə? Yox, ayda, iyi çox qəşəng. Uşaqlar, bir dənə bunda, bu da burada özü üçün qaynasın uşaqlar. Gəlin biz kuşonunu bir dənə yoxlayaq uşaqlar. Barmağım çox pis yandı. Adi sıxışonun dadı ilə müqayisə edəmək istəyirəm. Gəlin, onu müqayisə edəmək istəyirəm ki, görən adi sıxışonun ilə fərqi nədədir? O, adi sıxışonun ilə fərqi oldu ki, adi sıxışonu biraz daha qatıdır. Yəni, hiss elədim hal-hazırda. Bu biraz daha çox suludur. Mən bu dadını ən yaxşısı belə başa düşə bilərəm. Deyəm, mən bir dadına baxmaq istəyirəm. Adi sıxışonlu ilə həqiqətən arasında çox fərq var. Bu, deyərdim ki, bu daha dadlıdır. Daha az şəkərlidir səncə. Dəm. Hə, bu daha az şəkərlidir. Yox, yox, bağla, mən də snacks istəyirəm. Bu daha az şəkərlidir. Bir dənə də gözlə. Açsan, nə olur. Bir dənə də gözlə, qardaşım. Çox dadlıdır. Daha az şəkərlidir və çox dadlıdır həqiqətən də. Uşaqlar, keçək indi bayaqları İsitdiyimiz düyü sıyığı mal əti ilə olan konservimizin adına baxaq görək bu necədir. Abi, mən bir dəfə bunda əlimi kəsmişəm. Mən hər dəfə onda əlimi kəsirəm. Bundan heç xoşum gəlmir də, yəni qorxuram həqiqətən. Uşaqlar çox bərkdir ya, çox bərkdir, yəni daş kimi.
Biz bunu tez götürmüşük, biraz quru bərkdir. Amma dadından hiss elədim ki, sizinsə çox dadlı bir şey olacaq. Yəni ki, 100% də yəni, çox dadlıdır. Çünkü evet, bu birisi qaynayır öz üçün. Çok istidir, ooo çok istidir. Uşaqlar, Malati konservimiz hazır oldu. İndi isə keçib dadına baxaq. Birlikdə. Uşaqlar biz bunu qapağı bağlı şəkildə, yəni az şəkildə açdıq, qaynatdıq deyə. Onu açanda çox əziyyət çəkdik də, əlimiz yandı da. Amma belə düşündük ki, sonradan bunu təbii ki düşündük ki, bunu biz tam açsaydıq ağzını, sonra yandırsaydıq alovda, yəni isitsəydik, onda daha rahat bir şəkildə götürüb qaba boşalda bilərdik. Biz çox əziyyət çəkdik. İndi bir dənə bunu qaba boşaldaq və dadına baxaq görək necə bir şeydir. Görürsüz burada salfetkalar da. O suyu yani hal-hazırda bir dənə zavod çörəyi olardı, suya batırardım da. Yani doğrudan görürsən, əskərlər demək ki, onu yaşayırlar. Çörəyi suya batırma söhbəti problemini yaşayırlar. Görün, mən məsəl üçün nə verəcək yani belə bir şey? Yani belə heç bir olay yoxdur. Yani ki, o çörəyi batırmadınsa ona uşaqlar. Yani, yavaş şey gitin, yağız adı. Elə düşünün ki, idmandan evə gəlmişsiniz, trenajordan çıxmışsınız, evə gəlmişsiniz və sizə protein və karbonhidrat lazımdır. Yəni belə deyim ki, burdan hamısını əldə edə bilərsiniz. İndi dadına baxaq görə necədir dadı. Yəni baxın, ət. Duz falan tökək, duzsuz ətsiz. Yox, yox, necədir, elə dadına baxaq. Duz qoyub, dar kəlam var, duz tökək. Ehtiyac yox duza. Söz deyim, pişib, yəni çiğ. Yəni, təşəkkür. Uşaqlar, həqiqətən. Həqiqətən çox dadlıdır. Yəni hal-hazırda əşyayda olmaq kimi bir şey yaşadım. Nəyə ki, olsaydım orada, alovda zat da belə qəşəng, maraqlı bir qonaqlı bir. Yəni 5 dənə əsgər yığışırsan, bir dənə də arağın olur qardaş, hə? Axşam oturursan, qəşəng vurursan. Konkret o vurmağın şeyidir ya bu. Şəhər mən içki içən deyiləm o qədər də. Yəni ki, içə bilmədiyim burdan görürsən. İçə əsgərə içki içib ikincisindəki bundan araq içməzdir. Niyə yə qardaşım? Bundan məzələnirsən, məncə olar. Konservamızı yedik, susuzluq gəldi. Nə lazımdır bizə? Uşaqlar, burada belə bir natural vitaminli içkimiz var. Bu içkini necə edirik? Bu içkini də bir dənə lormana, bir dənə də özüm üçün hazırlayım. Fantaya gəlmədi, portakalı. Mirinda. Mirinda dadı. Burada qalsın, arada içərəm. Mirin də duşaqla, Fanta deyil. Dediyimə qatılırsan. Nə? Sən bunu necə müqayisə edirik hesab elədiyində? Səsələ bir 6 ayda əskəri desən və Fanta, Cola, Mirin də belə şeylə içməmsən də. Bu sənə görə onda necə dadlı gələr? Çox dadlı. Ona o minin yəni düşüncə ilə fikirləşəndə ona çox. Görə oradan yadımda ki, hətta bu biraz qatı oldu, daha çox su ilə bunu qarışdıran. Yəni ki, aynən, butulkaya töküb, butulkada belə verəsəydin. Yəni ki, bundan məncə 2 litrlik çıxartmaq olar. 100% çıxartmaq olar, 100%. Hə, o zor. Uşaqlar, burada qarabaşaq sığın mal əti ilə var digər məhsulumuz. Bir ədəd də burada paştet var. Qarabaşaq sığın mal əti ilə olanı istəmirəm açaq. Niyə? Çünki mal əti ilə olan bir konserv açdıq və bir dənə də düyü ilə olan bir konserv açdıq. Bu da sadəcə fərqli burada nədir? Bu qreçka ilədir. Yəni ki, ona görə bunu açmağımızın boş-boşuna ziyan eləməyimizin mənası yoxdur. Onu sabahları günorta vaxtı acanda onu yeyərəm. İndi burada da paştetimiz var. Paşteti isitmirik. Paştet yəqin ki isidilmir də. Paştet bizə qalıb. Bizə də evdə paştet var. Bu gün orta yedim mən evdə. Sevmirəm çox da. Amma xaldenikdən çıxartdılar qoyublar. Yəni soyuq yeyən bir şeydir. Yəni mən paştetin nə olduğunu hal-hazırda düşünə bilmirəm. Bilmirəm paştet. Ya yəni dadına baxandan sonra ağlıma gələcək indi. Ciyər. Ciyərin baxarsan da. Mən ciyər yemirəm axı. Ciyər, ürək, böyrə belə şeylər. Ha, paşteti bildim nədir? Hə. Uşaqlar bildim nədir? Uşaqlar. Ay, bu nə idi? Uşaqlar. Dedim ki, mən ciyər falan sevmədiyim üçün. Onu qoy bir dənə, dadına baxın. Mənim ağızlanma uyğun deyil, mən sevmirəm, yəni ki, bəyənmədim. Yəni, mən sevmirəm də başa düşdüm. Dadlıdır. Yəni, sən... Dadlısan, bəyəndin, dadlıdır. Uşaqlar, demək ki, mənim ağızlanma uyğun. Bildiyim paşet budur da. Ya, mənim ağızlanma uyğun deyil, deyə mən sevmirəm. Hətta sevdiyim, bayaq bizdəkindən daha dadlıdır. Uşaqlar, hal-hazırda yəni ki, başqa bir məhsulumuz qalmadı, belə deyə bilərəm sizlərə. Yəni bir dənə cemimiz qaldı, o cemi də bayaqları dadına baxdıq, ona görə heç ehtiyac yoxdur. Qutumuzdan
çıxan əşyaların hamısını bəyəndim deyə bilərəm, tək ciyərdən başqa. Və videonun sonuna gəldik deyirəm. Sağ olun ki, videonu izlədiniz, dəyərli vaxtınızı ayırdınız. Videonu bəyəndisəniz də bəyənib kanala abunə olmağı unutmayın. Bu videonu da digər videolardan fərqli bir şəkildə bağlamaq istəyirəm. Bir kuplet şeir parçası ilə bağlamaq istəyirəm. El bilir ki, sən mənimsən, yurdum yuvam məskənimsən, anam doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan, Qarabağ Azərbaycandır. Sağ olun, salamat qalın, digər videolarda görüşənədək.